11 sinif şagirdlərinin attestat qiymətlərinə baxılmasını göstərəcəm. Şagird məzun sisteminə daxil oluruq. Şagirdlər üçün giriş hissəsindən buradan yazsın üzərindən vururuq. Və burada hər bir istifadəçi haqqında məlumatlar daxil etmək lazımdır. Yəni şəxsi vəsiqəsinin nömrəsi və fin kodu. Köhnə şəxsi vəsiqələrində seri nömrəsinə bu hissəni daxil edirik. Fin kod isə son 8 rəqəmindən 7-sini daxil edirik. Yəni 8 dənəsindən 7-sini qeyd edirik. Yeni nəsil şəxsi vəsiqələrində isə seri nömrəsi bütövlükdə AA olan isə fin kod isə bu hissəni daxil edirik. Və istifadəçi haqqında məlumatları daxil edək. Seri nömrəsini və fin kodu daxil etdik. Tədris ili isə, yəni cari ilin 11-ci sinifləri üçün 2020-2021 yazırıq. Yəni fikir versəz 2012 və 13-cü ilə qədər baxa bilərsiniz. Onun əvvəlki məlumatlar sistemdə yoxdur. Və təhlükəsiz kodunu daxil edirik. Və təhlükəsiz kodunu daxil edən sonra daxil düyməsini sıxırıq. Və fikir versəz istifadəçi haqqında məlumatlar ekranda göstərilir. Onun şəxsi məlumatları və eyni zamanda fikir versəz bu hissədə onun iş nömrəsi. Yəni iş nömrəsini itirəndə də buradan girib baxmaq olar. Daha sonra onun təhsil aldığı orta məktəb, sinif haqqında və digər məlumatlar qeyd olunmuşdur və fikir versəz əvvəlki ilin illik qiymətləri və eyni zamanda cari ilin illik qiymətləri qeyd olunmuşdur və buraxılış imtahanı topladığı nəticələr ekranda öz əksini tapır və fikir versəz hər 11-ci sinif şagirdlərinə attestat verilmədiyinə görə attestatın haqqında məlumatlar yer almayıbdır. Attestat verilişdə bu hissədə attestatın seri nömrəsi və verilmə tarixi və nömrəsi qeyd olunur. Daha sonra siz burada əgər sizin burada illik qiymətlərdə yaxud buraxılış imtahan nəticələrində səhvlik varsa, məlumatlarda səhv var düyməsini sıxaraq məlumatları daxil edə bilərsiniz və onu təsdiq etmək olar. Daha sonra məlumatların çap hissəsindən siz namizəd haqqında məlumatlar və onun qiymətləri haqqında məlumatları görə bilərsiniz və onu çap etmək olar. Həmçinin fikir versəz, yuxarıda iş nömrəsi qeyd olunur. Daha sonra arayışın çapı, yəni hal-hazırda onlara attestat verilmədiyinə görə arayışı çap etmək mümkün olmur. Proseslə bağlı hər hansı suallarınız olsa şərh bölməsinə qeyd edə bilərsiniz, suallarınızı cavablandıracağım.